بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، حمدا كثيرا طيبا مباركا فيه. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين، أما بعد. إن هذه الحياة الدنيا دار امتحان وميدان ابتلاء. Yani bu dünya hayatı, aziz kardeşler, bu dünya hayatı imtihan diyarı ve imtihan meydanıdır. Yani bu hayat meydandır. Diyar, yani bu diyar, bu hayat imtihanlar meydanıdır. Ve ma min abdin fi hadihil haya illa ve huve mubtela. Yani bu hayatta elə bir insan yoxdur ki, o imtihan içərisində olmasın. Thumma ilallah el merci vel ma'ab. Sonra isə hamının qayıdış yeri, hamının dönəcəyi yer Allah təbarak və tealədir. Allah subhanahu və teala buyurur: "Liyajziyallazina asa'u bima amilu və yajziyallazina ahsanu bil husna." Bu ona görədir ki, pislik edənlərin cəzasını vermək üçün və yaxşılıq edənlərin mükafatını yaxşı vermək üçündür. Yəni yaxşılıq edənlərin mükafatını vermək və pislik edənlərin cəzasını vermək üçün. Başqa ayda buyurur Allah təbarak və teala: "Kullu nəfsin zaiqatul maut." Hər bir nəfs ölümü tadacaq. "Və nəbluukum biş-şarri vəl-xeyri fitnə." Biz sizi xeyir və şərlə, fikir verin, biz sizi xeyirlə və şərlə imtihan edirik. "Və ileynə turcaun." Və sonra bizə qaytarılacaqsınız. "Vəl-ibtilə fi hadihil hayatid dunya taratan yakunu bir-raha və ni'mə və taratan yakunu bi-şiddəti vəl-musibə." Deməli, bu dünyada olan imtihan bəzən nemət, səadətlə və bəzən şiddət və müsibətlə olur. Taratan yakunu bi-sıhha və taratan yakunu bil-marad. Yəni bəzən sihhətlə, yəni sağlamlıqla və bəzən isə xəstəliklə imtihan olunursan. Taratan yakunu bil-ğina və taratan yakunu bil-faqr. Bəzən imtihan necə olur? Fəqirliklə, yəni yoxsulluq, kasıblıqla və bəzən ğina, yəni var dövlətlə, yəni zənginliklə imtihan olunursan. Fəl-mü'min urda lil-bələ. Yəni mömin bəla hədəfindədir, nişanındadır. Fi hazeynil babeyn. Yəni bu iki babla, yəni bu iki babla mömin imtihan nişanındadır. Bəb şiddə və bəb rəxa. Yəni həm müsibət babında və həm də səadət babında. Və huva min xeyrin ilə xeyr fi kulli ibtilaatihi. Belə ki, mömin hər bir ibtilasında, yəni müsibətində xeyr üzərinə xeyrdədir. Yəni xeyr, ancaq xeyir içərisindədir. Ona görə Musnəddə sabit olub ki, Ənəs radiyallahu anhudan Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, əcəbən lil mümin. Mümin halı, yəni müminin halı əcəb, yəni təəccüblüdür. Lə yəqdillahu ləhu şeyən illə kənə xeyran ləhu. Allah taala ona, yəni müminə nə qada edirsə, o onun üçün xeyirlidir. Subhanallah. Burada fikir verin, şeyən deyəndə, şeyən, yəni la yaqdillahu lahu şeyən, Allah ona nə hər hansı bir şey qada edirsə, yəni təqdir edirsə, burada şey bütün ibtilaət, imtihan növlərini əhatə edir. İstər şiddətlə, istər səadətlə, xoşbəxtçiliklə. Vəl mümin fi kulli ibtilaatihi min xeyrin ilə xeyr. Yəni mümin, yəni bunu qayda olaraq əzbərləyin. Hər ibtilasında, yəni imtihanında yalnız xeyr üzərinə xeyr üzərindədir. Yəni xeyirdən xeyrə də elə bir. Yəni xeyirdən ziyana gedmir də, xeyr ilə xeyr. Yəni bu xeyirdən bu xeyrə addayır. O mənada. Aydındır? Və zəlik bu nəyə görədir? Nə üçündür? Ənnəl mümin əl müvaffaq izə bitələhullah. O müvaffaq olan mümin ki var, Allah təbarəkə və teala onu imtihan edəndə bir şiddə vəl usur vəl marad vəl faqr və nəhvə zəlik, Allah təala onu şiddətlə, çətinliklərlə, xəstəliklə, yoxsulluqla möminləri imtihan edəndə mömin onu tələqqahə bir sabr, səbirlə qarşılayır. Yəni möminə yoxsulluq,
kasıblıq, sıxıntı, şiddət, çətinlik üzləşəndə, yəni bu kimi şeylərlə qarşılaşanda tələqqaha bir sabr. Mömin bunu səbrlə qarşılayır. Fəyafuzu fi hədə nəu min ibtilə. Minəl ibtiləy bil səvabi sabirin. Və bu növ bəlada, yəni bəlanın bu növündə mömin səbir edənlərin savabını alda, savabını əldə eləməklə yafuz, nicat tapır, qurtulur. Və idə bütələhu Allahu cəllə və alə bir raxa vəl yusur və sıxə vəl əfiyə vəl xinə və siğə فَإِنَّهُ فِي هَذَا النَّوْعِ مِنَ الْإِبْتِلَى يَكُونُ شَاكِرًا لِلَّهِ Yox, əksinə, əgər Allah təala mömini imtihan edəndə o xoş həyatla, səadətlə, səhhətlə, afiyyətlə, zənginliklə, geniş mal, var dövlət genişliyi ilə imtihan edəndə, yəni bu birisi tərəfi, nə olur? Bu növ, imtihanın bu növü, يَكُونُ شَاكِرًا لِلَّهِ Mömin Allaha şükür edir. Yəni, bu gələndə şükürdür, o birisi gələndə səbirdir. Deməli, şükür olanda nə olur? Fəyəfuzu bi səvabi şəkirin. Yəni, şükür edənlərin savabını əldə etməklə nə olur? Xeyir içindədir. Deməli, səbirlə, o çətinliklə bağlı olan şeylərlə qarşılaşanda səbir edib onun savabını almaqla, yəni, xeyir içindədir. O, əksi olanda müsibətlər, çətinlik, sıxıntı artıq daha doğrusu, yaxşılıqlar olanda artıq o şükür edib savab almaqla xeyir içindədir. Ona görə Səhih Müslimdə hədisdə Səhih Müslimdə varid olan hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əcəbən li əmril mümin." Möminin əmri, yəni işi necə də təəccüblüdür, yəni təəccüblənirəm möminin işinə. İnnə əmrəhu kulləhu xayr. Yəni, möminin hər bir işi xeyirdir. Və leysə zəlikə li əhədin illə lil müminin. Yəni, bu hər bir şey xeyir içində olan söhbət ancaq möminlərə də deyir. Ancaq möminlərə deyir. Yəni, başqa kəs üçün deyil. İman gətirənlər üçündür. İn əsabət husarra. Yəni, bir sevinci, yəni neymət, xoş həyat xoş həyatla üzləşəndə şəkar, şükür edir fəkənə xeyran ləhub və bu onun üçün xeyirli olur və in əsabətu darra yəni müsibət çətinliyə məruz qalanda sabar, səbr edib fəkənə xeyran ləhub və bu onun üçün xeyirli olur fəhuvə fi məqamin darra yafuzu bi thəvabi sabirin deməli çətinlik sıxlıq məqamında səbr etməklə səbir edənlərin savabını alır. Fi məqami si'ə və rəxa yəfuz bi səvabi şəkirin. O səadət, xoş həyatla üzləşəndə, yəni o məqamda artıq şükür etməklə savab alır. Mütəqəllibən fi həzihil ibtiləət beynə sabr və şükür. Deməli, bu iki imtihan arasında dövr edir mömin. Mütəqəllibən. Gəh belə olur, yəni hərdən belə olur, yəni belə olanda səbir edir, belə onu şükür edir. Yəni, şükür edir. Yəni, hər iki ibtilada, imtihanda, yəni, iki imtihan arasında fırlanır. Və hər ikisində də udur. Ona görə Allah təbarəkə və təala Quran-ı Kərimdə dörd yerdə buyurur ki, İnnə fi zəlikə lə əyədin li kulli sabbərin şakur. Fikir verir, burada deyir, dəlillər var, ibrətlər var. Kimlər üçün? Li kulli sabbərin şakur. Hər səbir edib şükür edənlər üçün. Fikir verir, səbir şükür, səbir şükür. Bu, Quranda dörd yerdədir. Li kulli sabbərin şakur. Fəzəqara cəllə şə'nuhu həzeynil məqameynil azimeyn. Allah təbarəkə və təala bu ayədə iki əzəmətli məqamı zikir edir. Hansıdır? Məqam sabır aləl bələ, bəla üzərində olanda səbir məqamı və məqam şükür aləl ni'mə və şükür məqamı nimət üzərində olanda. Və yənbəği alə əbdil mümin. Alimər buyurur, yəni mümin qulun üzərinə düşən odur ki, ən yə'ləm bilməlidir. Ənə təvsi Allah cəllə şə'nuhu alə bəğdin nəs fi məlin, əv sıhhətin, əv ticarətin, əv vələdin, əv qeyri dəlik min ənva'il in'am leysə delilən və la buddə alə rıdallah ənhu və ikramihi ləhu.
Yəni mömin bəndə qul bilməlidir ki, Allah Taala'nın bəzi insanlara o var dövlət verməsi, mal verməsi, səhhət verməsi, övlad verməsi, ticarətinin yaxşı olması və cürbəcür nemətlərin növlərindən verməsi dəlil deyil ki, Allah o qulundan razıdır. Bu dəlil deyil. Və kədəlik həmçinin leysə tətiq aləl əbd və təqdir عليه في ماله او في صحته او في سائر احواله دليلا على عدم رضا الله او اهانته له həmçinin dəlil deyil ki, əgər Allah Taala bir quluna, bir bəndəsinə fəqiri ilə imtahan edirsə, onun səhhətini alıbsa, yəni sağlamlığını alıbsa, yəni dar sıxıntı həyat içərisindədirsə, bu da dəlil deyil ki, Allah Taala onu istəmir. Onu ihanə eləyir, alçaldır. Yəni bu da deyil. Bu demək deyil ki, Allah ona razı deyil. Yəni, mümin bunu bilməlidir. Bu deyir, alimlə fəhədə zan yazunnu bəğdun nəs. Bu, bəzi insanların zənnidir. Hansı ki, Allah da bu insanların zənnini inkar edir. İnkar edir. Allah təbarəkə və təalə buyurur ki, fəəmməl insan izə məbtələhu rabbuhu fəəqraməhu və nə'aməhu fəyəqulu rabbi əkramən. İnsanlar var, deyirlər ki, yəni Allah da onları imtihan edəndə, İdəbtələhu Rabbuhu fəəqraməhu, yəni onu ikram edəndə, nemətlər verəndə deyir ki, Rəbbim məni əkraman, ikram etdi. Və əmmə idə məbtələhu, imtihan edəndə fəqədər aleyhə rizqəhu, biraz ruzisini alanda fəyəqulu Rabbi əhəni, deyir ki, Rəbbim məni alçaltdı. Subhanallah. Allah təbarəkə və təalə deyir ki, bu zənni, bu fikri, bu məfhumu batil çıxardaraq deyir ki, kəllə, xeyr. Yəni, belə deyil. Yəni, bu cür düşünməyin. Ey, leysəl əmru kəmə yazunnun. Yəni, bu iş sizin zənn etdiyiniz kimi, düşündüyünüz kimi deyil. Və leysə şə'nu kəmə yəz'umun. Sizin zənn etdiyiniz kimi deyil. Fəmən vəssə Allahu aleyhi fil məl və səhə vəl vələd və qeyri dəlik. Leysə dəlikə delilən alə rıdallah. Yəni, Allah Taala kimə bol-bol ruzilər, yəni səhhət, afiyyət, övladlar verirsə, bu o demək deyil ki, Allah Taala onu sevir. Ona görə verib. Həmsinin də əksi. İmtihan edirsə, bu demək deyil ki, o Allahın gözündə pisdir deyə Allah Taala onu imtihan edir. Hədə ibtəlahu subhanahu wa ta'ala bil mal wa sihha wa al-afiyah wa anwal al-khayrat wa zalika ibtalahu subhanahu wa ta'ala bi faqr aw marad aw nahw zalika min ash-shiddat. Allah Taala bəzən insanı yəni yaxşılıqla imtihan edir və bəzən insanı fəqirliyinə, xəstəliyinə və s. bu kimi şiddətli şeylərlə imtihan edir. Və lihada ixtilaf ahli al-ilm. Ona görə ilm əhli fikirlərin Yəni, Allah Taala'nın imtihanları fərqlidir. Bəzən səni belə imtihan edir və bəzən səni belə imtihan edir. Ona görə elm əhli iki şəxs haqqında ixtilaf ediblər. Hansı daha üstündür? Əl-ğaniyyü şəkir, şükür edən varlı, yoxsa əl-fəqiru sabir, səbr edən fəqir. Yəni, subhanallah, yəni, bu iki hal Allahdandır. Allah Taala belə imtihan edir. Buna görə də elm əhli ixtilaf edib. Hansı daha üstündür? Və təhqiq fizəlik və məsələnin təhqiqi də odur ki, yəni, hansı üstündür? Ənəl afdal minhuma ətqalillah. Yəni, bunların ikisindən ən üstün olanı, daha çox təqvalı olanıdır. Və idə kənu fit təqva səva, yox, təqvada eyni olarlarsa, fəhum fil əcri səva, əcirdə də eynidirlər. لأن الأول امتحنه الله بالغنى فشكر çünki birinci deyir Allah Taala onu varlıqla imtahan etdi o şükür etdi ikinci isə Allah Taala onu fəqirliyi ilə imtahan etdi və o səbr etdi aydındır və kullu minhuma haqqaqa al-ubudiyyah və bunların hər biri ubudiyyəti qulluğu təhqiq edib mətləbi təhqiq edib aydındır yəni hər ikisi də nicat tapandır bu şükür etdiyinə görə nicat tapır və bu da səbir etdiyinə görə ona görə insanlar bilməlidirlər ki, vəl-məəbu iləllah. Yəni, qayıdış yeri, dönəcək yer Allahadır. Və lizəlikə xatəməllahu cəllə əzzə və cəllə əl-əyə bi qovlihi. Ona görə, baxın, Allah da gör bu ayəni nə ilə sona getirir. Və ileynə turcaun. Siz bizə qaytarılacaqsınız. Yəni, ənəkum tübtəlun fi hədil həyat. Siz bu həyatda imtihan olunursunuz. Qeyd etdik. Summə mərciukum iləllah. Sonra qayıdış yeriniz Allahadır. Liyusib əl-muhsin bi ihsanihi. Qayıdış yeriniz Allahadır. Yəni, Allah Taala yaxşılıq edənlərin mükafatını verməsi üçün və liyuaqabil məsih əl-musiyu alə isəəti. Pisli edənlərin də cəzasını verməsi üçün. Fəl-nəqtəqillə əzzə və cəllə. Biz Allahdan qorxmalı və öz cəhd etməliyik ki, imtihanlardan necə tapanlardan olaq.
Yəni biz bacardığımız qədər Allahdan qorxmalı və səy göstərməli, cəhd etməliyik ki, o günümüzdə, yəni həyatımızda olan bu imtahan ki var, gah insan hərdən belə imtahan olur, hərdən belə imtahan olur, bu iki imtahandan da nicat tapanlardan olaq. Aydındır? Ya şiddət anında imtahan oluruq və nemət anında imtahan oluruq. Ona görə də nicat tapmaq istəyiriksə bu yolla getməliyik. Və Allah təbarək və təala istəyirəm ki, eşidənlər üçün faydalı etsin. İxlasla.com saytı tərəfindən təqdim olundu.